Barcelona'da geçirilen Mobil Dünya Kongresi'nde yatta kalan təqdimatlardan biri de Samsung'dan gelip. Koreyalılar bu konferansta yeni 5G texnologiyası ve bu texnologiya için cihazlarını, aynı zamanda 2 yeni tablet modelini, eləcə də yenilənmiş Gear VR için kontroller nümayiş etdirib. Təqdimatda 5G'nin üstünlükləri, sürəti və gələcəyi haqda danışılmaqla yanaşı, Samsung'un 2 yeni 5G üçün məhsulu göstərilib. 5G Home Router və 5G Radio Base Station cihazları Koreya, Yaponiya və Amerikada pre-kommersiyal testdən keçəcək. Samsung şəbəkənin təmin olunması ilə bağlı Verizon'la əməkdaşlıq edir. Görünən odur ki, bir neçə test mərhələsindən sonra Samsung bu məhsullarını kütləvi satışa çıxaracaq. Samsung təmsilçiləri eyni zamanda bu layihəyə böyük miqdarda investisiya yatırdıqlarını və layihədən böyük nəticələr gözlədiklərini dilə gətiriblər. Sürpriz 5G texnologiyasından sonra Samsung'un 2 yeni məhsulu Galaxy Tab 3S və Galaxy Book təqdim olunub. Galaxy Note seriyasının daha böyük versiyası sayılan Tab 3S gücünü Qualcomm Snapdragon 820 prosesorundan alır. 9.7 düymüş böyüklüğe sahip olan Tab S 3'ün ekranı 1536x2048 piksel sıxılığa malikdir. Galaxy Note seriyasında olduğu kimi yenilənmiş S Pen ile təqdim olunan tabletin 4 GB operativ yaddaşı var. Arxada isə 13 megapiksellik kamera öz yerini tutub. 64 GB daxil yaddaş bir tabletə kifayət edəcək qədərdir. Android 6 Marshmallow ile qutudan çıxan tabletin klaviatura dəstəyi də mövcuddur. 6000 mAh batareya, bu ekran və ölçü üçün normal görünür. Tab S3 429 gram ağırlıqdadır. 4 səs gücləndirici isə avtomatik olaraq tabletin çevrilməsini hiss edə bilir və hərəkətə görə tənzimlənir. 10 və 12 düymlük versiyaları ilə təqdim olunan Galaxy Book isə ən çox diqqət çəkən məhsullardandır. Microsoft'la ortaq çalışma nəticəsində meydana gələn Galaxy Book Windows 10 əməliyyat sistemində işləyir. Intel Core i7 prosesorla isə mükəmməl performans vəd edir. Eyniylə Tab S3-də olduğu kimi burada da S Pen və klaviatura dəstəyi var. Galaxy Book qutusundan stilus qələmi və klaviaturası ilə birgə çıxır. O, sürətli enerji yığma funksiyası və 2 USB portu ilə diqqətləri özünə çəkir. Son olaraq Samsung yeniləmiş Gear VR üçün kontroller sərgiləyib. Bu kontroller Oculus və Samsung'un ortaq çalışması əsasında ərsəyə gətirilib. Hong Kong'un Pandora Cake şirniyyat dükkanı yük avtomobili şəklində tort hazırlayıb. Şütüyə bilən tort maşının faraları və səs siqnalı işləyir. Avtomobil məsafədən pultla idarə olunur. Onun korpusu da yeməlidir. Kuzova isə quma oxşayan peçeniya tozu yüklənib. Moto brendinin sahibi Lenovo şirkəti beynəlxalq sərgidə Moto G5 və Moto G5 Plus modellərini təqdim edib. Bu modellərdən başlayaraq şirkət yalnız Lenovo Moto brendi altında öz yeni cihazlarını göstərəcək. Hər iki smartfon metal korpusa və eyni dizayna sahib olmaqla yanaşı, həm də Android 7 əməliyyat sistemi vasitəsilə çalışır. Lenovo Moto G5 5 düymlük Full HD ekran, 8 nüvəli Snapdragon 430 prosesoru, 2 GB RAM, 16 ya da 32 GB daxili yaddaş, 2800 mAh enerji tutumlu batareya, 13 megapiksellik arxa və 5 megapiksellik ön kamera ilə təchiz olunub. Yeni smartfonlarda istehsalçılar əsas diqqəti yalnız dizayna deyil, həmçinin kameralara da ayırıblar. Belə ki, keyfiyyətlərinə görə kameralar Moto Z Play modelindəkinə bənziyir. Yəni, onlar flagman səviyyəsindədirlər. Söz gedən model 2 gün ərzində rahatlıqla şarjsız işləyir. Lenovo Moto G5 Plus isə daha təkmilləşdirilmiş texniki göstəricilərlə ortaya çıxıb. O, 5.2 düymlük Full HD ekran, 8 nüvəli Snapdragon 625 prosesoru, 2 ya da 4 GB RAM, 64 GB daxili yaddaş, 3000 mAh enerji tutumlu batareya, 12 megapiksellik arxa və 5 megapiksellik ön kamera ilə təchiz olunur. Hello, Moto.